öncə təhsil naziri, vergilər naziri təyin olunub. Bu təyinatın münasibəti necədir? Analoq olmayan, iqtidarımızın analoq olmayan əməlləri var. Onu proqnozlaşdırmaq, ona cavab vermək çox çətindir. Birinci, bizim cənab prezident bircə gün, bircə saat, bircə dəqiqədə olsun siyasi mübarizə aparmadı. 93-cü ilə qədər, 88-dən 93-cü ilə qədər ölkə odun içində yananda İlham Əliyev Moskvada biznes qrupdur. Özə biznes ortaqlarından bizə dost olmayan millətin adamlarından da var. O da biznes ilə məşğul olur. Nə var ki, burada insanı da belə eləyir. Heydər Əliyev 2-ci hakimiyyətə gələndən qısa müddət sonra tamamilə ixtisasından kənar bir neft kontrakt, şey, Ardanış nədir, ona prezident mabini, yəni vitse prezident gətirildi. Sonra atasının vəziyyəti ağır olanda gətirildi, baş nazir təyin edildi. Sonra prezident ürəyinə istədi, oldu. Yəni bu adam mübarizə aparmamış gəlir. Bunun özü bir möcüzədir. Keçmiş Müdafiə Naziri Rəhim Qazıyev müsahibə verərək cənab prezidentə qarşı bir sıra iddialarla yadda qalmışdı. Yəqin bu müsahibəni izləmişsiniz. Ümumiyyətlə, onun fikirlərinə münasibətiniz necədir? Bilirsiniz, Cavid, Rəhim Qazıyev deyəndə bir insan ki, bir böyük bir Azərbaycan xalqının qarşısında Şuşa gedərsə, özümü öldürəcəm, başıma bir güllə vuracam. Və Şuşa gedəndən də sonra, işğal olunandan sonra, Şuşanın işğalında bildiyiniz kimi Rəhim Qazıyev kimi naşı müdafiə nazirlərinin dövlətçilik, idarəçilikdən uzaq bir insanın bu cür populist çıxışından sonraki Şuşanın işğalı və Şuşadan sonra bir cür Azərbaycanın torpaqlarının işğalından sonra bu cür abırsızcasına yaşayaraq və bu cür Azərbaycan xalqının dünyada sevilən prezidentinə bu cür həyasızcasına, qırmızıcasına ağ yalan danışması bu böyük bir necə deyim sizə, bir utanç bir gətirir insana. Gələn keçiriləcək prezident seçkiləndə bir çox vətəndaşlarımız əsas namizəd kimi Mehriban Əliyevlə nazını çəkib. Valla, mən indi prezident namizədliyində mən Mehriban haqqında heç nə fikirləşmək istəmirəm. Mən onunla üz-üzə durmamışam. Onunla bir kəlmə də olsun, diyaloqum olmayıbdır. Bunlar da istər İlham Əliyev, istərsə də onun xanımı, xalqla diyaloqdan çəkinirlər. Yəni, dünyanın, məsələn, Salavyov kimisi birisinə müsahibə verirlər, hər şey. Amma sizin kimi jurnalistlərlə oturub dərdləşmirlər. Bunlar xalqla təmas qurmurlar. Ona görə də mən onun haqqında nə mənfi, nə müsbət heç nə demək istəmirəm. O ki, qaldı seçkilərə. Birinci günə kimi bizdə seçki keçirilir ki, bundan sonra da seçki keçirilir. Növbəti il Azərbaycanda prezident seçkiləri başlayacaq və bir sıra beynəlxalq təşkilatlar, siyasi dairələr və ictimaiyyət arasında belə söhbət gəlir ki, Mehriban xanım prezidentin namizəd olacaq və növbəti prezident seçkilərində ən real namizəd də məhz Mehriban xanımın adı çəkilir, birinci vitse prezident. Bu barədə nə deyə bilərsiniz? Mənim şəxsi öz fikrimdir. Birinci növbədə həmişə dövlətçilik ənənəsi və təfəkkürü formalaşan xalqlarda, millətlərdə dövlətin sabitliyini və inkişafının qarantı olan böyük bir liderlər olur və Azərbaycan xalqının da qurucusu, dövlətçilik ənənəsinin qurucusu, banisi Dahi Heydər Əliyev bizim hamımıza məlumdur, gözümüzün qarşısında yaşayıb öz ömrünü. Bax, fikir verin, görün Heydər Əliyev Azərbaycan dövləti və dövlətçiliyini, Azərbaycan xalqının və azərbaycançılıq ideologiyasının yaşaması üçün öz övladını ən ağır yükün altına qoydu. Bugün cənab prezident İlham Əliyev Azərbaycan xalqının bütün yükünü üzərinə götürərək xalqı xoşbəxt gələcəyə inamla və ilhamla apardı irəli. Əgər bu günləri ehtiyac olarsa, bəli, bu ideyanın daşıyıcılarından məhz birinci namizəd İlham Əliyevin alternativi olan yeganə şəxs Mehriban xanım Əliyevadır. Əgər biz 2017-ci ilə kimi biz cənab prezidenti alternativsiz prezident kimi görürdüksə və dünyaya bəyan edirdik ki, bizim prezidentimizin alternativi yoxdur
Və xalq həmişə də istəyərdi ki, ölkədə prezidentə alternativ qüvvələr olsun ki, gələcəkdə insanlar prezident qıtlığından əziyyət çəkməsinlər. Və bu gün də bizim xalqın, dövlətin gücü, xalqın iradəsi ondan ibarətdir ki, İlham Əliyev, Heydər Əliyev ideyasını yaşatdıqca artıq alternativ bir prezident siması formalaşıb Azərbaycanda. Həqiqi sima formalaşıb Azərbaycanda. Dünyanın qəbullədiyi sima formalaşıb. Dünya xalqlarının dövlətlərini təbliğ edən, onları dünyada tanıdan, onların mərhəmət və humanist aksiyalarını həyata keçirən Heydər Əliyev Fondunun prezidenti. Əlbəttə ki, ikinci bir alternativ olmayacaq. Əgər olarsa, deməli, yeganə alternativ Mehriban xanımdır. Ancaq cənab prezident gəncdir, cavandır. Biz inanırıq ki, cənab prezident hələ ki, bugünkü gün özü öz çiyində Azərbaycan xalqının xoşbəxt gələcəyi aparacaq və daxili siyasətimizi Mehriban xanım yüksək səviyyədə xalqın əminamanlığını, xalqın sosial rifahını, necə ki, qaşqınlardan başladığı kimi, ölkədə məmur özbaşınalığını qarşısına almaq, korrupsiya, monopoliyaları arasına yığışdırmaq üçün Mehriban xanımın fəaliyyəti xalq tərəfindən yüksək qiymətləndirilir. Cənab prezidentin də xarici siyasəti göz qabağındadır. Artıq dünya Azərbaycan xalqının lideri Heydər Əliyev ideyasından istifadə edir və onun da daşıyıcısı İlham Əliyevdir və bu gün də onun da cəmiyyətə yüksək səviyyədə dünyaya çatdıran Heydər Əliyev fondudur ki, onun prezidenti, birinci vitsi prezidentimiz Mehriban xanımdır ki, o da prezidentliyə layiqdir. Əgər lazım olarsa, ölkənin bugünkü prezidenti İlham Əliyev cənablarının fəaliyyətində hər hansı bir məqsədyönlü sürətdə Mehriban xanımın namizədliyi göstərilərsə, xalq onu dəstəkləyəcək.